Vətən müharibəsindən sonrakı dövrdə dövlət başçısının tapşırığına əsasən geniş miqyaslı sosial dəstək tədbirləri icra edilir. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin məlumatına görə Vətən müharibəsi şəhidlərinin ailə üzvləri olan 7942 şəxsə 15841 sosial ödəniş təyin olunub. Həmçinin 2515 müharibə iştirakçısına əlillik və sosial ödənişlər təyin edilib. Ödənişlərin məbləği əhəmiyyətli dərəcədə artırılıb. Ötən il şəhid ailələri və müharibə əlillərinə 3000 mənzil, müharibə əlillərinə 164 avtomobil verilib. Şəhid ailələri üzvləri, müharibə iştirakçıları, erməni terrorundan zərər çəkən şəxslər daxil olmaqla 10 minə dək şəxsin məşğulluğuna dəstək göstərilib. Post müharibə dövründə hazırda da davam edən sosial dəstək tədbirləri bugünədək 45 min şəxsi əhatə edib, onlara 50 min xidmət göstərilib.